Bismillahir Rahmanir Rahim. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Rabbishrahli sadri wa yassirli amri wahlul 'uqdatam min lisani yafqahu qouli. Başlayıram mehriban və bağışlayan Allahın adı ilə. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtəram tamaşaçılarımıza. Sizləri bir də İlahi Rəhmat proqramında xoş gördük. Uca Rəbbimizdən diləy və istəyimiz budur ki, bu rəhmat, bərəkət, məğfirətlə dolu olan ayımızda etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucuları, Qurani-Kərimdən oxuduğumuz ayələri, surələri bizdən ali dərəcədə qəbul eləsin. Bildiyiniz kimi, əziz tamaşaçılarımız, artıq bu 7-ci verilişimizdir ki, biz sizinlə İlahi Rəhmat proqramında qarşılaşırıq. Uca Rəbbimizə bizim üçün ömrümüzdən boynumuza minnət qoyaraq bu möhləti və bu fürsəti verdiyi üçün sonsuz həmdələr, sənalar, şükürlər olsun. Bəli, Məs Ramazan söhbətlərini Peyğəmbərimizin kəlamı əsasında mübarək Ramazan ayının gəlişi ilə bağlı söylədiyi xutbənin ifadələrindən istifadə edərək bu günləri o xutbədən bu ifadə üzərində latasadduqu ala fuqaraikum və masakinukum və vəqiru kibarekum və rəhmu sıqarekum buyurur Bu ayda çalışın yoxsul və imkansız, az təminatlı ailələrə, ehtiyaclı ailələrə sədaqə verin. Böylərinizə ehtiram, kiçiklərinizəsə hörmət. Böylərinizi hörmətli tutaraq onlara ehtiram göstərin. Kiçiklərinizəsə, uşaqlarınıza sə mərhəmət. Türkcə ilə təvranan. Əgər çalama diqqət etmiş olsaq, bu ayda belə oruc olduğumuz halda sədaqə vermək tövsiyə olunur. Çünki sədaqənin hədislərdə bir neçə faydası keçir. İlk öncə şeytanın belini sındırar və şeytanın insana vəsvəsə etməsini azaldar. Çünki məlum şeytan uca Rəbbimizin dərgahından qovularkən özünə söz verib ki, insanları düz yolundan azdıracaq. Fikirlərində vəsfəsə edərək fikirlərindən döndərəcək. Təbii ki, sonda əməli edən insan özüdür. Seçmə edən insan özüdür. Məlum Şeytan, lənətlənmiş şeytan yalnız insana diktə edə bilər, fikirlərində ona təşviq edə bilər, amma sonuncuda o əməli yerinə yetirənsə insan özüdür. Necə ki Qurani-Kərimin sonuncu surəsi 114-cü surədə Nas insanlar surəsində uca Rəbbimiz şeytandan danışarkən Əuzü billahi minəş-şeytanir-rəcim buyurur əlləzi yūwasvisu fī sudurin-nās o şeytançı insanların sinəsində yəni onların qəlbinə təsir edər vəsvəsə edər o ki min elcin nətivar nās həm cin tayfəsindən ola bilər və eyni zamanda insanlardan da ola bilər yəni görkəmcə əgər insan kimi görünürsə amma İç dünyasında o şeytanın fikirlərin daşıyıcısıdsa və elə o da şeytanın missiyasını yerinə yetirir. Demək, sədaqənin faydalarına biz baxmış olsaq, hədislərdən iktibas etdiyimiz, əldə etdiyimiz bir neçə mühüm nöqteyə toxunacağıq. İlk öncə şeytanın belini sındırması, yəni insana vəsvəsə etməsini uzaqlaşdırması anlamına gəlir. 2. İnsanın ömrünün uzanmasına təbii ki bir hətmə əcəl var. O hətmə əcəl gəldikdə la yastəfiruna saaten və la yastəqdimun. Nə bir an tezləşər, nə bir an geciləşər. Sadəcə o hətmə əcələ qədər ölüm şəraitləri və vasitələri çovar. İnsan sədaqə verməsi ilə onlar uzaqlaşar. Yoxsa Daimi insan sədəqə verməklə özünü ölümsüzliyə məhkum etsin, belə bir təfəkkür, belə bir anlam düşüncə yoxumuzdur. İnsanın təbii ki, dedik ömrünü uzadar, ölümü insandan dəf edər, uzaqlaşdırar. Əgər insan xəstə olarsa, sağalmasına bir vəsilə olar. Çünki sən sədəqəni verdiyin yoxsul və imkansız insan səni dua edər. Biz Haqqımızda qəbul olunmuş dua kimin ağzındadır onu bilmirik. Ona görə sədaqə vermək təbii ki insanın xəstəliyini də ondan dəf edər, uzaqlaşdırar və ümumilikdə evlərə gələn bəlaları, insanın başına gələcək bəlaları, ailəsinin övladının başına gələcək bəlaları insandan uzaqlaşdırar. Ona görə əziz tamaşaçılar, hər birinizə Tövsiyəmiz budur ki, hər səhər evdən çıxıb işə getdikdə və yaxud işləmədikdə də dəyərindən asıl olmayaraq az bir qədərdə miqdar da olmuş olsa, başınıza, ailənizə, övladlarınıza, həyatınızda baş verəcək hər hansı bir neqativ hadisənin başınıza gəlməməsi üçün sədaqə çıxarasınız. Nə gözəl olar ki, bir qab götürəsiniz və o sədaqə qabı olaraq, qutsu olaraq və hər kəstə ailədə bilsin, bir xüsusi guşədə, bir yerdə qoyasınız və ayın sonunda açasınız. Təbii ki, tanıdığınız, bildiyiniz ehtiyaclı ailələrə pul şəklində, ərzaq şəklində və ya hətta geyim ehtiyacı olarsa, geyim alaraq verməniz daha məqsəd yönlüdür, daha Təbii ki, məqbul olan, bəyənilən bir əməl olar. Və sədaqə ilə bağlı təbii ki, tərəfin bilməsi lazım deyil. O bilməlidir bu sədaqədir deyə belə bir hökmümüz də. Sən onu Allah yolunda verirsən, onun bilməsi də şərt deyil. Özün verməyə, başqa bir vasitə ilə də verə bilərsən, heç bilməsin ki, siz vermisiniz. Hər halda sədaqə insandan bütün o başına gələcək şərri, pis nələr isə dəf etmiş olarlar. Və Calamda buyurulur ki, Peyğəmbərimiz buyurur: "Vaqqiru kibarəkum və rəhəmu sıqarəkum." Böylərinizə ehtiram edin və kiçiklərinizlə mərhəmət hissi ilə çalışaq, atamıza, anamıza sağ ikən dəyər və qiymət verək amma çox təəssüflər. Bəzən nemət insanın əlində ikən insan layiqincə o neməti dəyərləndirmir, qiymətləndirmir. Və əlinlən çıxdıqda heyifslənir, bəzən quru kaş deməkdən başqa bir təsəllisi olmur. Ona görə atalarımız, analarımız, uca Rəbbimiz tərəfindən bizə verilən ilahi nemətlərdəndir. Ona görə Biz bu nemətin şükrünü layiqincə yerinə yetirməliyik. Uca Rəbbimiz Qurani-Kərimdə "Və la təqul lehuma uff, ata ana uff belə demə" deyə söyləyir. Yəni əgər İmam Cəfər Sadiq əleyhissalam buyurur, "Uff" ifadəsindən aşağı övladın ataya qaytarması, ağ valideyn olması onun ehtiramını gözdəlməməsinə aid bir ifadə olsaydı, bir söz olsaydı, buca Rəbbimiz həmin ifadəni istifadə edərdi. Əziz tamaşaçılarımız, görünür ki, uf onun ən aşağı mərhələsidir. Hətta uf belə atıya, anıya deyilməməli idi. Amma nə çox ağvalı deyirlər. Atıya, anıya ağ olanlar, əl qaldıranlar na layiqli fadə işlədənlər. Amma unutma ki, həyat bu merangdır. Sən atdığını sənin özünə qaytarar. Yaxşı olarsa, yaxşı mənada, pis olarsa, pis mənada. O səbəbdən biz atalarımıza, analarımıza ehtiram etməliyik ki, biz də böyüyüb ata-ana olduqda övladlarımız da bizə hörmətlə yanaşsın və kiçiklərimizə, övladlarımıza mərhəmət, şəfqət hissi ilə davranmalıyıq. Çünki onlar uşaqlarkən onların bizim sevgimizə, bizim qayğığımıza ehtiyacı var. Nə vaxta övladlarımızı biz sevgidən, məhəbbətdən az və ac şəkildə böydəy. Əgər Biz onlara onu verməsək, onlar onu başqa yerdə axtaracaq. Xüsusilə də mənim tövsiyəm elə həm yaşlılara, gənc ailə quran və kiçik az yaşlı olan qız övladlarının ata-analarına da sözüm, qız övladlarının şəfqət və məhəbbətə xüsusi ehtiyacı var. Çalışın onun o ehtiyacını onun o boşluğunu siz doldurasınız. Əgər ona şiddət, təhdid, qəzəb, aqressiya, qoşa gəlməz ifadələrlə davransaz, əmin olun, mən əminliklə və qətiyyətlə söyləyirəm ki, onun psixoloji travma almasında bilavasitə siz, atalar, analar müqəssirsiniz və peyğəmbərimizin bizə buyurduğu çalamda məs bu incə nöqteyə köklənir ki vavaqqiru kibarakum və rəhmu sıqarakum pöylərinizə ehtiram edin və kiçiklərinizə mərhəmət hissi ilə davranın. Baxın, uşaqlar təbii ki çox sual verir, kövrə yol olurlar və Baxırsan ki, eyni zamanda onlar çox danışır. İnsan yaşlananda da uşaqlıq illərinə qayıdır. Sanki burdan biz bu nəticəni aldıq. Baxırıq, yaşlı insan bəzən üzr istəyirəm ifadəm əgər kobud səslənərsə, bəzən çox danışma halı müşahidə olunur. Bəzi yaşlılarda kövrəyilik, görsən, tez kövrəlir, uşaqlıq illərinə qayıdır. Bəzən incilik küsəyənlik olur. Bəzən insan yaşlananda oğlundan da, qızından da, üstəlik öz ailəsindən də belə küsə bilər. Ona görə biz uşaqkən atalarımızın, analarımızın imtahanı, sınağı idiksə, atalarımız, analarımız yaşlananda Bizim imtahanımıza, sınağımıza çevrilir. Onlar bizə necə davranıb, biz onlara nəticə ortada bəllidir. Bir olmuş hadisə var. Bir gün sən də qocalacaqsan deyə bir yaşlı ata gül bağında bir cəvan oğlu ilə əyləşir. Bir sərçə gül budağına qonur. Ata soruşur: "Oğlum, bu nədir?" deyir sərçə. Biraz keçir, ikinci dəfə soruşur: "Oğlum, o nədir?" Oğul biraz aqressiv sərçə. 3-cü dəfə soruşanda əsebləşir, atacan. Sərçədir, sərçədir, sərçə. Neçə dəfə demək olar. Ata narahat olur, evə doğru gedir və atanın övladı ilə bağlı xatirə dəftəri varmış. Açır, deyir, vərəqlə çevir, çevir. Oxu. Astadan oxuyanda deyir, ucadan oxu və başlayır oxumağa. Bir gün neçə gün əvvəl atam Atanın öz dəftərində yazdığıdır. Oğlumla gül bağında gəzirdim. Oğlum məndən bir gül budağına qonmuş sərçəni 28 dəfə atacan o nədir diye soruşdu. Hər dəfəsində şefqətlə, məhəbbətlə oğlum o sərçədir diye cavab verdim. Baxın, bir atanın övladına etdiyi münasibət övladınsa atıya münasibəti. Çalışaq atalarımızın, analarımızın hörmətini qoruyaq, övladlarımıza da şəfqətlə, məhəbbətlə davranaq. Və assalamu alaykum və rahmetullah və bərəkatu.